xəbəriniz yoxdur. Roşkanın dükkanı ərzaq malları gibi. Uzun süren hastalıktan vəfat edən xalq artisti Ramiz Məmmədov Yasamal qəbristanlığında dəfn olundu. Pandemiya səbəbilə mərhumla vida mərasimi məhdud şəkildə Təzə Pir Məscidində baş tutdu. Ramiz Məmmədov uzun illər akademik musiqili teatrın aktoru olub. Ramiz Məmmədov bütün yaradıcılığını Azərbaycan Dövlət Akademik Musiqili Teatrına həsr edib. Bu teatrın səhnəsində bir-birinə maraqlı onlarla rol oynayıbdır. Onlarla tamaşada özünə məxsus rolları yaradıbdı, tamaşaçılara sevdiribdi. Ramiz Məmmədov hər kəsə çox qayğı ilə yaraşan bir aktor olubdu. Gənclərə xüsusən xüsusi diqqət yetirən bir aktor olubdu. Və bu günləri Ramiz Məmmədovun həyatdan getməsi bizim hamımızı sarsıdıb. Uzun vaxt idi ki, Ramiz Məmmədov xəstə idi. Amma bütün teatr aktorları onunla əlaqə saxlayırdılar, halını soruşurdular. Ramiz Məmmədov xalq artisti idi. Bir neçə dəfə prezident mükafatına müxtəlif illərdə layiq görülmüşdü. Əvəz olunmaz insan yoxdur. Amma bunu teatr sənətində çalışanlara şamil etmək düzgün deyil. Ona görə ki, teatrda hər kəsin öz yeri olur. Və əgər o insan həyatdan köçürsə, deməli, onun özünə məxsus yeri boş qalır. Aktorun teletamaşalardakı obrazları da kifayət qədər uğurlu idi. Yaşlı eynəkli adam, zümrüt quşu, qaynana əməliyyatı, get gətir, əzəlim gözəlim, mənim dayım tamaşaları hələ də maraqlı izlənilir.